Salam, axşamınız xeyir olsun əziz futbolsevərlər. 100% futbol veriş efirində də studiyada Bəhruz Musayevdir. Hər həftə olduğu kimi bu həftədə də önə çıxan həftə ərzində Azərbaycan futbolunda ora çıxan məsələləri müzakirə edəcəyik və bugünkü verişimizdə də mən tək deyiləm, veteran futbolçu, Qapçılarla işləyən məkçi Elnar Kənavovla bir yerdəyəm. Elnar, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. İlk öncə sizi, kanalınızın rəhbərlərini salamlayıram. Dəvətinizə görə minnətdaram. Bu həftədə Azərbaycan futbolu haqqında danışacağıq və həftə ərzində Azərbaycan futbolunda önə çıxan əsas məsələləri müzakirə edəcək və futbolumuzda nə çatışmır, nə çatışır zəhətləri haqqında da fikir mübadiləmiz olacaq. Mən bilirəm sən də Azərbaycan futbolunda Qəbələ kimi komandada, Carvan kimi komandalarda futbol oynamsan, ölkədən kənarda lejedər həyatı yaşamısan. Yəni səninlə maraqlı dialoqumuzun alınacağına inanıram. İlk əvvəl Azərbaycan kubokuun maçları keçirildiyi həftə ərzində və Ə e, izlədin mi kubok görüşlərini? Vaxtım ba oldumu? Baxdınmı? Çox e, oyunları izləyəmədim. Geniş izmallara baxdıq, izlədik. Hı -hı. E, çünki birinciliyi, e, 1-ci divizyonla əsas e, Premier Liqa <coughs> oyunları oldu. Hı -hı. Ona görə də e, izlədik. Bəzi oyunları geniş e, izləyəmədim, amma epizod-epizod izlədim. Çünki e, Gəncə kimi, e, Tovuz kimi Premier Liqada İnşallah gələcəkdə çıxış eləyən biləcək klubları izləmək üçün orada televiziyadan kəpədə... izləyəndə ümumiyyətlə adama ləzzət eləyirdi. Gəncədən reportaj, Hays. Tovuzdan reportaj. Yəni sad olaraq deyil. Bəlkə bu region komandaları. Gəncəni izləməkdə özünüz bilisiniz ki, Qəbələ Akademiyasının qapçısı hal-hazırda Gəncədə çıxış eləyir. Tovuzu izləməkdə bizim iki akademiyamızın uşaqları var orada. İzzəddin, Vüsaldır. Gəncədə qafçımız elmətdindi. Yəni bu günlərim uşaqları izləmək, yəni bizim bizim üçün də və yaxud da başqa məscillər üçün də əziyyətlər olan məscillər üçün də fəxrdir. E, e, Azərbaycan kubokunun 4-də final e, oyunlarının cavab qarşılaşmaları keçirildi. Zirə Neftçi ilə 0-0 hesablıya çəçəttdi və bu nəticədən sonra ilk görüşdə Zirə minimal səhvlə qələbə qazanmışdı və Bu minimal hesablı qələbə sayəsində növbəti mərhələyə adlandı. Kəpəz Çeçlə görüşündə də Çeçlə 0:2 hesablı qələbəyə sevindilə. İrk görüşdə də Çeçlə minimal hesablı qələbə qazanmışdı və hər iki komanda zirə və Çeçlə növbəti mərhələyə yüksəldilər. Neftçinin bu görüşdə qələbə qazanmaq şansları yüksək idi. Nə alınmadı? Ümumiyyətlə çempionluq uğrunda da mübarizə aparan və iç pillədə də qərarlaşan komandadır. Nə çatışmırdı? Yəni biz Neftçini ümumi götürəndə Neftçi Azərbaycan futbol klubunun Azərbaycanda ümumiyyətlə böyük bir e, potensiala malik olan bir komandadır. Amma bu günləri e, tək Neftçinin üstün sayı olmaz çünki e, özünüz bilirsiniz ki, hər iki komandada məxsi dəyişiliyi oldu. Samir Abbasov Neftçidə, Rəşad Sadiqov zirədə. Yəni demək, e, məxsi dəyişilikləri komandaya e, mən e, keçənlərə də baxdım. Samir Abbasovun gəlişi, yəni böyük bir Ə, yəni komandaya əhval-ruhiyyə verdi. Zirə də yəni ps komanda deyil. Yəni futbol oynamış iki məhcici, futbol görmüş iki məhcici, yəni poliad meydanda yəni əsas odur ki, ə, rəqabət güclüdü. Yəni düzdür, oyunu çox izləməsəm Hı -hı. də, amma baxırdıq, oyun yəni ə, bəzi oyunlara baxınca, yəni oyun canlı idi, hər iki komanda istəyirdi. Hı -hı. Yəni çatışmamazlıq deyəndə ki, bir komandanın istəyib opsi komandanı istəməməyə biraz o məntiqsiz olar. Amma ə, hər iki komanda istirdi. Çünki birinci oyun mən bildiyimə görə 0-0 ilə başa çatıb, ikinci oyun 1-0. Yəni bu hər iki komandanı biraz stressə soxdu. Çünki ilk oyun 0-0, ikinci oyun ister-isteməz biraz stressə keçər. Ümumiyyətlə Neftçinin son oyunlarına baxanda Samir Abbasovun taktiki sxemlərinə baxanda daha çox hücum futbolu üstünlük verirlər. Yəni bu hücum futbolu ümumiyyətlə yəni mən bir komanda da görmüşəm. Yəni düzü, Neftçini çox izləmirəm. Qara Bağı çox e, görmüşəm. Çünki e, Qurban müəllimin e, əlin altında elə potensial bir hücum, yəni hücumçuları olub. Yəni oyunu izləməmə, izləmədiyimə görə, yəni inanın, inandırıram ki, e, inanıram ki, yəni mən özüm də, yəni gələcəkdə Samir Abbasov kimi məhcilərimiz, e, Rəşad Sadakov kimi məhcilərimiz Qurban müəllimin necə ki o, o taktikli gedişləri var. Onlar da həmən şeyləri öz yerinə yetirərək komandaları yüksək səviyyədə inşallah ki yəni doğru yollara gətirəcəklər. Yəni hə, məsələn 4-də 1 final qarşılaşmasına baxanda Kəpəzin ə, buraya qədər gəlməsi də bir sensasiyadır. Bundan qabaq Kəpəz sabahı, Səbaili Sabah, sabah Qulu məğlub etmişdi. Və çoxları Kəpəzin bu görüşdə də sensasiyalı bir neçə qazanacağını inanırdılar. Ancaq Çapaz e, öz meydan saətində 02 keçləy uduzdu. Gözlənlər nəçaydımı bu? Biz, sabahdan Çapazın oyununu Bakıda, yəni mən yenə dedim, bizim orada e, uşaqlar var, e, ən çox da ona izləmə, o, Hı -hı. o şeydə izlədim. Hı -hı. Yəni inandırın ki, Çapaz e, səbəhi məğlub etdikdən sonra, yəni Keçlə dey bilməz ki, e, biz bu oyunu rahat keçərik deyə bilməz. Hı -hı. Çünki Keçlə ev evdə öz meydanında ıı, e, Çapazın kapısına penaldan gol vurdu. Hı hı. Yani göze görünmeyen ve bir penal. Bəli, O penal episodu olmasaydı belki de Çapaz 0-0 yani e, Hetsel'e Gəncədə e, başına e, belki felaket tutabilirdi. Ama Çeşlə biraz rahat. Çapaz biraz İstərsəniz 90 dəqiqə müdafiə üçün heyətdən çıxır. Güc güc potensialı ə, orada göstərir. Yəni orada Keçənə də demək nəzərə salaq ki, Keçənədə Sənan Qurbanov yeni gəlib məhits kimi hı -hı. Ə, heç kim deyə bilməz ki, mən Gəncəni rahat şəkildə Keçənədə Keş, o da Keçənə rahat şəkildə Gəncəni oda bilməz. Hı -hı. Yəni deyə bilməz, çünki o da biraz stresli oynayıdı. İlk oyun 1-0 və ya hətta gəlirsən evdə Gəncə bir gol vursaydı. Orda hatırladım şey ki, həftən şənbə günü də 2 görüş keçirilmişdi. Qəbələ Qəbələ öz meydançasında Qarabağə 0-3 hesabla məğlub olmuşdu. Səbail də Sumqayıt görüşündə də Sumqayıt səfərlə sevilmişdi və bu iki komanda, Sumqayıt və Qarabağ klubları da dərinin növbəti mərhələyə yazıldılar və Azərbaycan kubokunun yarımfinal cütləri artıq müəyyənləşib. Görüşlər 21-29 aprel tarixlərində keçiriləcək yarımfinal mərhələsinə oyunları. Sumqayıt Qarabağla qarşılaşacaq, çəkli zirə görüşü olacaq. Sənin üçün favorit qismində hansı komandaları finalda görərdin? Görmək istəyərdin? Görmək istədiyim miyəninçi inşallah tələ olacaq. Zirə ilə Qarabağ Filəşad e, Sadıqov Qurbanov Qurban qarşı düəli olacaq. Yəni oyun da inandırım ki, hissə, yəni, çox mükəmməl bir oyun olacaq. Hı -hı. Yəni sadəcə olaraq e, meydanda, kağız üzərində yox, bu meydanda iki tərəfində güclü e, tərəfləri bilinəcək. Bir, bir sual ünvanlamaq istəyirəm. Rəşad Sadıqov da ilk məhəcilik dövrlərini yaxşıyır, vasitəçə klub e, səviyyəsində. İndi artıq Zirədin in çəfəyə doğru getdiyini görürük. Rəşad Sadıqov məhcilik məhciliyi necə dəyərləndirir? Yəni bu qəşə sualı bitirdikdən sonra e, birbaşa məhciliyə başladı. Yəni e, çünki Rəşad Sadıqovun yəni bir təməl təməl var. Futbol təməli e, demək ki Rəşad böyük futbolun bazası güclüdür. Rəşad e, Türkiyə klublarına çıxış elədi. Çünki Rəşad ən azından futbol. Bax bir dəqiqə mən sadalaya bilərəm. Ayxan Abbasov birinci il Son qeyddə bayaq da zirədə işlədi. Göh ham hər kəs Ayxan Abbasov şeyirdi. Yəni yuxarıdan biraz aşağı baxdılar. Yəni heç kim bəyənməzdi. Bu günlərin baxın, Ayxan Abbasov səfərdə 1-0 udur. Hıh. Hı. Kubokda Sabayla gəlir evdə 2-1 udur. Yəni məhcil sözü varmı? Məhcil işi var. Zirə həmçinin bu gün Rəşad Sadıqovun burada nəticə verməyi ə e, nəssə verməyidir. Mm -hmm. Nəssə verməyə o demək deyil ki, əlinin altında güclü futbolsa, yox. Mm -hmm. Yəni təkibməkçi əlinin altında güclü futbolçu ola bilər, amma onu idarə edə biləcək məhciz yoxdur. Mm -hmm. Futbolu güclü e, futbolçular oynaya bilər, amma onun başının üstünə görə güclü məhcizlər olsun ki, mm -hmm. o futbolçuya düzgün taktika və düzgün məşq prosesində iştirak edə şey bilməlidir yəni. ki, yəni o, o oyunda da, meydanda da o şeyləri e, yerinə bəx. Ona mm -hmm. görə də bu günlərin Əşad Sadiqov e, Qurban Qurbanovun ən azından tələbəsi olub. Ona görə də bu günlərim Azərbaycan futbolunu bilən iki mükəmməl məhcisi var. Azərbaycan futbolunu yəni iki bilən məhcisi var məsələn. Onun biri Qurban Qurbanovdur. Yəni ikincisini məsələn mən özümünə götürürdüm Tarlan Əhmədovu deyirdim. Yəni bu günlərim hazırda gən, indiki hazırda, dövrdə bəli. Hazırda indiki dövrdə yəni Azərbaycan futbolunu məsələn indi bir dəqiqə işləyəm. Məsələn siz baxırsınız Yunis Soyunov gəldi Çexliyə. Yəni heç nə eləyə bilmədi. Çünki o vaxtın futbolu bu gününkü futboldan e, bir bərabərlə tayda etmək də olmaz. Hı. Çünki hər bir Məhcənin bazası var. Yəni nə istəyir? Transfer istəyir. Yəni güclü futbolçu, yaxşı futbolçu almaq istəyir. Bəli. bəli. Yəni o, yaxşı futbolçu olduğu zaman Məhcə istəzsə nəticə də verir, nəticə də verir istəzsə məs, ə istədiyi e, hər bir şeyi də e, etmək üçün canını da qurban verir. Yəni ona görə də bu günlərin Rəşad Sadıqov deyəndə, yəni e, hər şey göz qabağımda gəlir. Qaraqabx zirə finalını düşünürsən? İnşallah ki, elə də olacaq. <laughs> Azərbaycan kubokunun yarımfinal cütlərində Sumqayıt Qarabağla keçilə zirəli. Ancaq mən belə fikirləşirəm ki, Sumqayıt da Qarabağ üçün layiqli bir rəqibdir. Bu ilki çempionatdakı oyuna baxanda qeyri-stabil bir komandadır, ancaq Ə Ayxan Abbasov da müsahibələrində bildirmişdi ki, biz döyüşən komanda yaratmışıq. Sən özün də bilirsən ki, Süqaitənədə gənc futbolçalara daha çox üstünlük verirlər. Ə, bu cütlüklərin səсіdə Chexlə zira oyunu da birbaşa da prinsipal bir qarşılaşmadır. Chexlər də istəyəcək növbəti mərhələyə çıxsın, final-finala çıxsın. Çünki Sənan Qurbanov da istəyəcək ki, ə, öz məşhlilik karyerasında yeni bir addım atsın yəni final görüşünə ə, getməklə və digər bir məqam isə Zirə klubunun sükan arxasında sənin də düz qeyd etdin Rəşad Sadıqov istəyəcək ki, finalı adlasın və ə, Qarabağla maraqlı bir görüşü şahidlik edək. İnanaq ki, maraqlı bir yarımfinal mərhələsinin oyunları bizləri gözləyir və Yarı final mərhələsindəki cütlükləri bir daha xatırlatmaq istəyirəm. Süngəid Qarabağla Keçdivə zirə görüşləri keçiriləcək. Bu həftə birincisi də kubok görüşləri olduğu üçün Azərbaycan çempionatının oyunları növbəti üzümüzdə bu həftə keçiriləcək və artıq Azərbaycan premyer liqasında çıxış edən klubların 2020-2021-ci illər mövsümünün qış transfer çalışmaları davam etdirilir. Çünki bilirsən də Azərbaycanda fərqli bir mənzərədə yanvar 10-ndan fevral 10-dək qış transfer pəncərəsi ee davam edir. Digər ölkələrdə Avropanın top komandalarında, top çempionatlarında belə desək, transfer pəncərəsi artıq bağlandı. Amma Azərbaycanda Azərbaycan çempionatından fərqli, yanvarın 10-ndan fevralın 10-a qədər müddət artıq bitmə üzrədir. 2 gün artıq vaxt qalıb. Mən bu gün bu gün olan transferlərə baxıram. Doğrudan da bu qış transfer müddətində gələnlər daha çox, gedənlər Gədən daha çoxdur. çoxdur. Məsələn, Neftçiyə baxanda ibarlarını görürük, Cabirəmlini görürük. Qarabağda gələn yoxdur. Maraqlıdır, gedən var Məhsul Qurbanlı. O da bilirsiniz də, Qurban Qurban. İcarə əsasında. İcarə əsasında Zirə keçir və Donald Geriyə bu həftənin hmm. ən maraqlı məqamlarından biri ki, Qaraqab klubundan ayrıldı. Ayrıldı. O, o da bir artıq çipir. Çipir komandasına yollanır. Bilirsiniz də, Donald Geriyə də Azərbaycan çempionatında baş giryən futbolçulardan biri idi. Qarabağda oynadı sonra Neftə çəkildi birinci elə məsəl elə, elə bir legionerləri gətmək düzgün deyil məncə. Hayt millisinin üzvüdür. Ancaq e, mən <coughs> geriyənin Azərbaycan çempionatında bir qeyri-adi bir oyun sərgilərini şey. görmədim. Həm Qarağanovropa Liqasındakı oyunlarında da çıxış elədi. Hansı hə? səhifəyə baxdıq? Ancaq geri Frank kluba getdi, oradan gəldi ha, bura getdi. Alca bu şeylərə işlədi. Ora getdi, içtik, getdi bura getdi, saç düzümünə diqqət elədi. Bu maraqlı yana məqamlardan biridir. E, məsələn, zirəyə baxanda gələnlər var. Məsələn, Musal Qurbanlını qeyd elədik ki, Qarağaqdan gəldi. Nemania Antilkovic gol e, atılmasını elədi hı, bu yaxınlarda gönlük. və Felipe Patman, o da yeni heyətə hı. cəlb olunan futbolçulardı və çox gedən gedən futbolçular da baxırıq ki, say hesabında çoxdur. Gedən futbolçuların heyətinə baxanda, məsələn, e, Rangeli görürük, Rəşad Əliyevov görürük. Azərbaycan futbolunda o da çox komanda dəyişib Rəşad Əliyevov və Ali Seysay da, Zirə də qitan verib. İndi bu bunu deməkdən məqsədim var. Biz niyə, biz niyə Azərbaycan futbolçularını Avropaya, Avropanın klublarına, çempionatlarına sata bilmirik? Niyə Azərbaycanda Avropada oynayan potensiala malik futbolçularımız yoxdur? Bunun səbəblərini mən neçə vaxt da araşdırıram, özümdə öz-özümə sual verirəm. Futbol mütəxəssislərlə də belə verişimiz belə zamanı müzakirələrimiz olur. Səncə nə çatışmır ümiyyətlə? Demək futbolçu yetişdirib sata bilmirik. Gözəl sualdır. Gözəl sualdır. Hər bir sualın arxasında böyük bir məzmun yerləşir. Çünki bizim Azərbaycan çempionatının futbolçularımızın inkişafı Avropa səviyyəsindən çox, çox, çox aşağı səviyyədədir. Yəni bu günlərim aşağı səviyyədə olmamızın da ən birinci klublarımızın sayının azlığıdır. Yəni bu günlərim düşünün ki, transferə nə qədər vaxt verilib? 10 gün. Niyə? Çünki 8 klubdur. 8 klub əlidən transfer edə bilməsin. Çünki maliyyə cəhəti bir dəqiqə quraq. Amma bu günlərim götürək Avropanın ölkələrinin hər bir klubunu. Türkiyə klub sayı 18. İngiltərə klub sayı 20. İspaniya 20. Çünki bunlarda transfer sayı e, vaxtı uzadılır ki, orada düzgün futbol seçimesin. Amma Hı -hı. bizə gələn legionerlər. E, mən çox təəssüf edirəm. Legionerlər hardan gəlir? Avropanın heç bir ölkəsindən Demək olar ki, İncil tərəfindən yenə gəlməsi gəlməyib. Görməmişəm. Hıh. Hı. Braziliya millisindən gəlməyib. Görməmişəm. Yəni mən oynadığım vaxtdan deyirəm. Bizə gələn hardandı? Ukrayna, Serbiya, hıh, hı. o bazar. Makedoniya, Litva, Latviya, Estoniya. Yəni bu günlərin bizim çempionatımızın səviyyəsinə cüc qata biləcək O Sən qədər düşünmürsən, e, 8 komandalı çempionatda bunun e, olacağı proqnozlaşdırılırdı. Say çox olmalıdımı Azərbaycan futbolunu inkişaf elətdirmək üçün. Amma Az... bir şey də xatırladım ki, 8 komandalı çempionatda Qarabağ və Qəbələ müvafiq olaraq Çempionlar Liqası və Avropa Liqasında çıxış edirdi. Qəbələ də həmən idi. 8 komandalı çempionatdan o Panatinaikos kimi rəqibi Hı -hı. keçdi, Lille kimi rəqibi keçdi. Yəni qrup mərhələsinə İç e, təsdiqat mərhələdən qrup mərhələsinə qədər uzanan yol var idi Qəbələdə. Həmin indi Qarabağ da Avropa Liqasında idi. Yaxşı, mən sizlə razıyam. Qələbə 8 komandalı çempionatda olmuşdu bunu. 8 komanda olan çempionatda mən hətta burada değildim Qəbələdə. E, Türkiyədə idim, Hı -hı. çıxış elirdim orada. Hı -hı. Yəni Qəbələ bu günləri transfer nə qədər xərçəyər? Məsələn, xərcləsən 1 milyon. İnanmırıam. Məsələn, 1 milyon xərçəyir, ancaq xərcləsin. Amma Qəbələ 5-4 il bundan qabaq transferə 2 milyon, 3 milyon, 1 transferə 800.000, 900.000 futbolçuya pul verirdi. Amma Qəbələ kimləri aldı? Ozubit. Ozubit hər də oynayır Qarabağda oynayır. Demək Qarabağ kim aldı? Qəbələnin ən güclüsü. Neftçinin müdafiəçisi Stanković. Qəbələdə oynuyurdu Neftçi. Cür Qəbələnin transferini kimlər aldı? Azərbaycan klublarının. Yəni gözbəbəkləri. Qarabağ, Neftçi. Yəni bunlar yəni çünki O büdcəyə görədir. 8 komanda Panetokus çıxəndə Qəbələnin heyətində məsələn qapıda Bezaso Bezaso olsun deyib. Bezaso olsun bəli. Ondan sonra müdafiədə həmçinin başqa legionerlər var idi, Santosu var idi, Dodu var idi. Yəni çünki bunlar niyə məsələn Dabosu, Adini, bunlar omsa Azərbaycan çempionatında komandanın klubu Qəbələ klubunu arxasında aparan futbolçular idi, legionerlər idi. Amma bu günlərin baxın Bir tək Qarabağ. Qarabağ niyə transfer eləmədi? Çünki Qarabağ oturmuş bir klubdur. Mən belə fikirləşirəm, e, biz mütəmadi olaraq verişdə bu problemlə bağlı müzakirələrimiz olur onlar. E, Azarkeşlər də küsüb deyəsən komandalarımız. Azarkeşlər küsüb deyəndə ki, Küsübləyi. futbolumuzun sayının vəziyyəti baxıb. Azərbaycan... Məsələn, mən necə düşünək ki, Azərbaycan çempionatı canlı yayımlanır hansı bir matçı? Nə nə qədər izlənmə olur görəsən. Nə qədər adam baxa bilər. Mən mənəsinlər inanıram ki, baxırlar, çünki onların işləridir, idman jurnalistləri. Çünki də də oyuna də... Azərkeçdən çox jurnalist gəlir. Mən e, hətta bir oyuna baxdım. Baxdım, orada 15-20 dənə Azərkeç gəlib, amma 30 dənə jurnalist gəlib. Məsələn deyirəm. Hı -hı. Yəni çünki bizim futbolumuzun səviyyəsini qaldırmaq, yəni e, sırf klubların legioner gətirməyi deyil. Yəni biz Nə ilə tanınmaq? Məsələn, Qəbələdə müəllim işləyən vaxtları Sloveniyada bir turnire getdim. Turnirin akademiyasına baxırdım. Məsələn, bizim akademiyaya baxırdım. Onların akademiyası ilə Qəbələnin akademiyasında fərq varımı? Vallahi fərq yoxdur. Hətta bizim akademiya bəlkə də Qəbələnin akademiyası qat-qat olardı. Şərait bax. Şərait. Və şərait. Və Amma orada nədir? Çünki orada inkişaf prosesi çox güclü gedir. İnkişaf prosesi də nədir? Yəni futbolsa düzgün diqqət yetirilir, Hı -hı. qidadır əhməti içməkdir. Bütün professional nə olan şeylər varsa, mən inaniram ki, razılaşarsan, istehdad da əsas şərtdir. İstihdad çox e, şərtdir. İstihdad əsas şərtdir. Düzdür, mən şə... də Qəbələdə oynadım. Amma e, 7 il Qəbələdə oynadım. Qəbələdə çox şey gördümmü? Bəli, Qəbələ mənim doğma evimdir, ikinci bir evimdir, amma mən Türkiyədə çox şey gördüm. Düzdür. Aşağı liqa səviyyəsində ola bilər, amma mən onu aşağı səviyyəsində liqa kimi e, hətta bizim çox klublarımız ora kampa gələndə Ə, təlim məş toplantısında hətta bizim klubları görürdü məhəttəl qalırdılar ki ə, belə bir komanda, belə bir klub, belə bir şərait. Ə, mən onlara danışdıqça istərsəmsə həmişə məhə deyirdi ki biz də ora transferliyək, gələk biz oynayaq orda. Belə bir deyə də 100-dən çox klub var. 168 dənə klub var. Türkiyə peşəkar liqası, peşəkar klubdan Hələ deyirəm. Hələ klub peşəkar klubu demirəm. Yox, ümmiyyət də deyirəm də. Məsələn, klub səviyyəsində. İndi Türkiyə aşağı, məsələn, 2-ci liqasında var. 1-ci liqası, 3-cü liqası komandaların avtobusu da var. E, Geyim dəsti də var. Stadiona gələn azarkeşləri də var. Amma Azərbaycan çempionatında ümmiyyət Azərbaycanda ən azı sayısına qədər peşəkar klub var. Məsələn, 8 komanda var. 1-ci əsas e, e, çempionatımıza bir 4 komanda da birinci diviziyonda var. Gəncə, Tolsuz, Qara Dağ Lökbatan, Moik. Yəni alma başqa Qəzəqala da. Qəzəqala da. Deyək ki, 5 klubda 13, klub. 13 klub. Azərbaycanın 13 klub peşəkər komandası var. Yəni o birinci divizyon komandalarından da çoxu birinci ilə mübarizə aparırlar. Son illərdə görürük ki, ilk yerə tutan komanda da premyer liqaya çıxa bilmir. Deyirlər. Ortu heç nə yoxdur. Ortu da ümumiyyətlə inkişaf baxımından, futbolumuzun inkişafı baxımından alaq vont müzakirə olunur ki, Azərbaycan futbolu var gətiriləcək. E, mən son vaxtlar məsələn bu gedişata baxanda, Azərbaycan çempionatının gedişatına baxanda nəsə bir ürək açan bir məqam görürəm. Bəlkə e, bu region yaxın regionlardan Turan qaytsın, Qapaz qaytsın, Zaqatala qaytsın, hələ e, Mingəçir qaytsın, Bərdə qaytsın. Elə bu gün Bərdəli futbol azarkeşlərlə də söhbətim olmuşdu. Mənə mesaj yazmışlar, onlarla da danışdım. Bərdədə yenə futbol komandası, Bərdə komandası yaradılar regional region liqasında şeydən. Ancaq stadiona baxırsan, Bərdənin stadionuna baxırsan, doğrudan da ürəy ağzından bir məqamdır ki, stadionun vəziyyəti ürəkaçan deyil. Hal-hazırda orada işlər də gedir. Komandanın vəziyyətini düzəltmək istəyirlər və ona yaxşı stadion təmirinə də bir şey edirlər. Yəni sözüm ondadır ki, region komandaları yanansa, regionda futbol daha da katalacaq e, da ki, 2004-cü ildə e, o illər futbolumuzun necə idi? <coughs> Üzr istəyirəm. Futbola getməyə, futbola maraq necə idi? E, təəssüflər olsun ki, son illər futbolumuzun klub səviyyəsində inkişafı dördüncü üzə ağdan bir məqamdır. Qarabağə sahiblərikcə ancaq Avropa liqasının mübarizə hə. aparı. Yəni səviyyəni artırmaq üçün region komandalarının olmağın əsas şərtlərindən biridir. Növbəti suala keçməzdirsəm, Elnar, sən ümumiyyətlə mən bilirəm ki, qapçılarla işdə işte, məhz də ə, akademiyada işləmisən, hə. yeni yetmələərə baxmısan. Potensiallı olan, potensialı olan qapçılar var mı Azərbaycanda yetişillərmi? Gələcəkdə biz bilirik ki, qapçı mövqeyi də deyirlər qapçı komandanın yarısı demələr. Nə düşünürsən? Varmı potensialı? Bunlar... Gələcək görünür. İndi Mingəçəvərdə də olursan, digər regionlarda da olmusan. Baxırsan, seleksiyalar, işlər görürsən. Yəni bu günlərim ilk öncə Qəbələdən danışacağam. Sadəcə olaraq müvəqqəti olaraq hələ ki iş dayanıb işləmirik. Amma Qəbələdə akademiyə deyəndə qafçılar yetişə bilər? Bəli, yetişir. Yetişəcək də inşallah ki, tədqiq Qəbələdə yox. Məsələn, bu günlərdəm hal-hazırda sabah kimi klublarda da səbahi kimi, zirə kimi klublarımızda var. Amma qafçı ümumiyyətlə elə bir ə, peşədir ki, ə, futbolsunu hardasa biraz o psixoloji zəhətən düzəldib düzətmək olur. Məsələn, gol vura bilmir, ə, futbolsunu ə, düzəltmək olur psixologiyasını. Amma qafçı ilə bir şeydir ki, qafçı bir də nəftdən 90 dəqiqə çıxartdığı bütün oyunu bir də nəftdən batıra bilər. Yəni e, bütün oyunu şey, yəni axarı dəyişə bilər. Amma Qəbələdə bu günlərim hal-hazırda akademiyada hal-hazırda qafçılarımız var. E, mən adını bir dəqiqə saya bilərəm. Hə Gəncədə Elməddin də e, əsas komandamıza bu günlərim Vüqar e, müəllim var, Gəncədə, Gəncəli qafçı məhz hal-hazırda Qəbələnin əsas komandasında işləyir. Orda Müşfik var, e, Elməddin dedim, Əmrah var, Camil var. Akademiyadan yetişən gənc qafçılar. Yəni bunlara məsələn Ə Məmməd var. Hal-hazırda onlar milli komandanın düşərgəsindədirlər, çağırılır. Yəni Qəbələdə işlədiyim vaxtlarda oyunlara gedirdim, potensiallı qapıcılar, adlarını bilməsəm də, Hı -hı. məsələn, səhərdə görürdüm, zirədə görürdüm. Hı -hı. Yəni bu uşaqlar heç də bizim liqenlər gətirdiyimiz qapıcılardan zəif də deyillər. Mən bu günlərim şadam ki, Neftçidə baxıram, məsələn, Neftçidə Salahət Aqilməmmədov. Mən çox xoşuma gəlir. Çünki öz e, gənc məsəl qafçılarımıza dəyər verirlər. Qarabağda məsəl Şəhriyar Tündür Qurban müəllim sağ olsun, e, Azərbaycanlı əsilli qafçıya şans verir. Amma mən başqa klublara da e, bu gənc qafçılara şans verilsə, yəni yaxşı olar. E, yəni şans verilən deyəndə e, qafçının ümumiyyətlə e, bir oyuna çıxdın, sən burada səhv elədin, yəni, o məhzinin zəifliyi idi. Nəciz yəni, mən qabudya bir dəqiqə deyə bilərəm ki, məsəl Azərbaycanın da ən yaxşı qaldçı pemainlarından biridir, Şahruddindir. Şah, Şah ləqəbi ilə Şahruddin. Məsəl o özünü sübut etməyə bazaldı. Ehtiyatda olsa da formanı aldı. Bəli birlikdə Qaraqax son illər legioner qalıb yerlər gətirirlər. İslandiyalı qapçı var idi, Andarson. Sonra Çeç şey ev var idi. Çeç şey ev var idi. Sonra e, digər e, qapçılar da gəldi komanda. Ancaq Şahruddu. Bir də Melana gedər. Hə, Begovic idi. Begovic idi. Məsələn, ancaq Şahruddu ehtiyatda olsa da, sonradan özünü sübut elədi, formanı aldı və qapını hal-hazırda qoruyur. Məsəl Məsələn, Ana Nazrovu qeyd etmək istəyirəm, məsəl Qəbələ kulubunda. Aqil Məmmədov, sən qeyd elədin, sonra digər qaçkiblər də var ki, məsəl üçün Çamdan Ağayev yenidən qayıtdı futbola, bilirsinizsən, də Səbay klubundadır. Çamdan Ağayev kimiləri, digər qaçkiblər Azərbaycandan kənara çıxa bilmirlər. Elə bir ki, deyirlər, biz biləcəyəndən o təfə keçə bilmirik. Amma yetişir, yetişdiririk. Və məsəl milli komandanın heyətinə baxırıq. Mən mətbuatdan oxuyuram ki, futbolçu legioner futbolçu milləşdirmək istəyirik. Mən onun səbəbləri ilə araşdırmam, müzakirələrlə, aylarla, gündərlə, saatlarla müzakirə. Bunun səbəbləri nədir? Niyə biz yetişdirə bilmirik, Avropaya sata bilmirik? Məsələn, sən özün də e, mən bilirəm Lecan həyatı yaşamısan Türkiyədə, 5 il yaxın oynamısan, az müddət deyil. Məsələn, orada o, o çərçivədən, o pəncərədən baxanda Azərbaycan ha, məsələn, ordakılar nə düşünür məsələn? Azərbaycan futbolçular gedib Türkiyədə məsələn var, lecənər həyatı yaşayan az-maz futbolçularımız var. Əraz Abdullaq Bolu da oynayır. O oynaya bilmir. Ay, ehtiyatda qalır. Məsələn, gələcək böyük ümidlərlə böyük ümidlərlə gözlənir də Əraz Abdullayev. Digər yoxdur da, indi ən az halısı qədərdir ki, Azərbaycan qıraqda oynayan komandalarda oynayan futbolçularımız var. Ümumiyyətlə bunu biz niyə yetişdirib sata bilmirik? Əsas bu nədir? Bax bunu bu prosesdə niyə reallaşmır? Ya əlustra bilmirik. Çünki bəzi klublar da var. Sən özün də Qəbələdə oynamısan uzun müddət. Menecerlərimiz bizim agentlər deyilir. Menecerlərimiz çox zəifdir bizim. S Sözünü unutma. Ötən həftə mən İtaliya çempionatına baxırdım. Genoa-da Özbəkistanlı futbolçu oynayır. Bəli. Özbəkistanlı futbolçu Genoa-da oynayır ki. Estoniyaalı futbolçu var İtaliya çempionatında. Estoniyaalı futbolçularla oynayır 1-ci İtaliya çempionatında biz onlardan futbolumuz da digər məqamlardan da üstün bir tərzdədir. Bu günləri nədir? Məsələ bu proses nədir? Mən belə başa düşürəm ki, məsələ budur ki, əvvəl bir yax ə, doğru vurulacaq. 2004-cü ildə Tovuz-Turan qarşılaşmasında olan futbolumuzun həmin səviyyəyə gəlsə, bizim çox futbolçu çıxar və Avropaya gedər. Bununla Hamı razı e, yani, Turan, akademi, Tovuz akademi açıldı. Bu günlerim Tovuz'un akademisi açıldı. Böyle. 5 yıl, 10 yıldan sonra da orada futbolcu sıçacak. Yaxşı bu futbolcular çıktı 5 yıl, 10 yıldan sonra. Azerbaycan'da Premier Lig'da oynayabilmedi. Mesela e, Avrupa'dan bir menajer geldi ki ben falan futbolcunu parmak istedim. Oynayayım mı? Premier Lig'da oynamayayım. Ben. Oynamayan futbolcunu Avrupa'da. Bir günlerim Araz Abdullayev. Abdullah Ev. da ehtiyatta oturur. Hı -hı. Niye oynayabilir? Çünkü Azerbaycan futbolunla kardeş. Avrupa futbolu. Avrupa götürenler Türkçe Böyle. Ben Avrupa sayarım oranı. Çünkü oranın futbolu bir Avrupa seviyesine satacak bir Hı -hı. derecede de. Gidip oynayabilir. Ona göre oynayabilir ki. Çünkü futbolumuzun, kulüplerimizin, bir de bizim futbolcularımızın psikoloji problemi bizi Avrupa'ya götürmüyor. Məsələn gedərəm orda oynayaram, 5 ay, 6 ay çıxıb qayıdıb gedərəm. Həzırda transfer e, səhifəsinə, idman səhifəsinə atsasan, falan futbolçu Avropadan qayıtdı. Niyə? Hı. Xarakter qoymur. Mentalitetdə şeylərlə problem var. Bəli, xarakter yana. qoymur. Qarruz müəllim, mən özüm 5 il Türkiyədə oynadım. Mə də baskılar oldu. Mən də orada sıxıntılar çəktim, amma mübarizə apardım. Mhm. Mübarizə apardım. Çünki mən ora duruş əsas şərtlə duruş. Mən bir məqsədlə getdim ki, mən orada oynayacağam deyə. Amma mən bu günlərim əlimə qatdalayıb Aqəbəlinin Akademiyasından olan qafçıları mən Türkiyəyə transfer edə bilərəm. Amma ə, Türkiyənin çempionatına baxıram. Mən öz Premyer Liqama baxıram. Mənim qafçım Premyer Liqada oynaya bilməyəcəksə, mən onu öyrəcəsel amator liqaya aparım. Orda 15 minə azərçi bir dənə azərçi içisi orada ayağa qalxan kimi ayaqlar titrirəsə orada. Bu futbolçu bu günlərin hər tərəfli olmalıdır. Bu mizayət. günlərin bu futbolçu 200 azərkeçin qarşısında həyecanlanırsa, orada 15-20 min azərkeçin qarşısında da olaracaq. Onun bizim agentlər, bizim futbol menecerlərimiz çox zəyifdir. Elnar, e, sənə təşəkkürümü bildirirəm. Bu həftə e, mənimlə bir yerdə oldun. Maraqlı müzakirələrimiz oldu. Mən inaniram ki, tezliklə sən o istədiyin mövqeyə daha e, çatasan. Mən bilirəm ki, sən ə bir müddət olaraq meydançalardan kənarda qalmışsan, stadion üçün, ot üçün, məhcil üçün darıxmışsan. İnşallah təcili ilə e, yeni təkliflər olar və həmin təkliflər tezlə dəyərləndirib yenidən səni məhcil kimi, qapçı məhcil kimi görərik. Sən e, potensiallı Azərbaycan futbolunda e, lazımlı şəxslərdən birisən. Sənə təşəkkürümü bildirirəm sənə. Bu vaxt da bizimlə bir yerdə, yerdə olub, fikirlərini bizimlə bölüşdün. İnşallah qismət e, olsa yenidən Əllə, xeyr, xəmsətlər, yenidən görüşərik. Əziz futbol sevərlər, artıq verişimizin sonuna gəlirik. Sonda e, nə deməyəm? Sonda demək istəyirəm ki, hər zaman bizi izləyin. Həftənin bazar ertəsi 20:30-da bizim Yusifov futbol verişimiz Efrəy yayımlanır və bu efir müddətində də biz Azərbaycan futbolunun çatışan və çatışmazlıq zəriətlərini e, müzakirə edirik və inanaram ki, bu müzakirələrimiz zamanı sizin də maraqlı suallarınız varsa bizim SMS nömrəmizə, WhatsApp ünvanımıza da yaza bilərsiniz. İnşallah sağlam olsa yenidən görüşərik gələn həftə. Gecəniz xeyirə qalsın.